Valideyndən qabaq da əgər uşaq bağçaya gedirsə, bağça müəllimi hiss eləyəcək, çox diqqətli bağça müəllimi valideynə bildirə bilər ki, sizin övladınız digər uşaqlar kimi deyil. Məsələn, ya şeir əzbərləməyi çətindir və yaxud da ki, mənə diqqət saxlaya bilmir və yaxud da ki, mən ona məsələn çox sadə bir kiçik motorika ilə bağlı işlər görürük, yazdırıram uşaqlara nəysə və yaxud şəkil çəkdirirəm. Sizin uşaq qələmi tuta bilmir. Qələmlə istifadəsi çox çətindir. Bunu ilk növbədə məktəb bağça müəllimi görəcək və valideynə məlumat verəcək. Ona görə erkən 4-5 yaşından başlayaraq valideyn və yaxud da ki, bağça müəllimləri buna görə bilir. Və əsas problem nədir? Bu öyrənmə çətinlikləri bizim məktəb şəraitində ciddi problemlər yarada bilər öyrənməyimizə. Və bilirik ki, öyrənmə çətinliklərinin də 3 qrupu var. Disleksiya, disqrafiya və diskalkuliya. İndi baxaq görək. Tutaq ki, biz sizə izah elədim ki, öyrənmə çətinliyi və öyrənmə əlilliyi bir-birindən tamamilə fərqli şeylərdir. Öyrənmə əlilliyi bəs hansı uşaqlarda olur? Biz dedik ki, öyrənmə çətinliyi əqli problemi olmayan uşaqlarda olur. Əqli geriliyi olmayan uşaqlarda olur. Amma öyrənmə əlilliyi əqli geriliyi olan uşaqlarda olur. Bax, bu adlarını sadaladığım sindromlar, bu yəni ki, sindromların cəmi 1%-dir. Mən sadəcə vaxtımıza görə ən çox görəcəklərimizin burada sadalamışam. Bax, bu uşaqlar çox vaxtı məktəbə gəlirlər. Bağçaya da gəlirlər. Və bu sindromlu uşaqları bəzilərini tanıya bilməyimiz çox yaxşı olar. Nəyə görə? Çünki biz başa düşərik ki, bu uşaq onsuz da bu uşağa çox çətin olacaq və bu uşağı çox yormaq olmaz və ona daha anlayışlı yanaşa bilərik. Görürsünüz, burada bəzi sindromların adlarını yəqin ki, eşitmişsiniz. Məsələn, hansının adını eşitmişsiniz siz bu sindromlardan? Üzr istəyirəm, slayd çox